44 günlük vətən müharibəsi zamanı könüllü cəbhəyə yollanmaq istəyənlərin sayı hesabı yox idi. Onlar günlərlə komissarlıqların qarşısında növbədə dayanır, döyüş bölgəsinə yollanmaq üçün, düşməndən intiqam ala bilmək üçün səbirsizlənirdilər. Könüllü olaraq döyüş bölgəsinə yollanaraq adını tarixə yazdıran igidlərimizdən biri də şəhid Əbdüləzimli Emil Rasifoğludur. Emil 1994-cü il dekabrın 6-sında Zəngilan rayonunda anadan olmuşdu. Uşaq vaxtlarından valideynlərindən daima Zəngilan haqqında soruşar, oranın şəkillərinə baxarmış. Masazır qəsəbəsində yerləşən 2 sayılı tam orta məktəbdə təhsil alan Emil, müəllimlərindən hər dəfə ona Zəngilan haqqında danışmaqlarını istəyərmiş. 44 günlük vətən müharibəsinin başladığını eşidən Emil dərhal komissarlığa yollanır və könüllü olaraq cəbhəyə yollanmaq istədiyini deyir. Görməmişdim. Görmədiyi Zəngilan uğrunda o yazılıb getmişdi ki, mən də o döyüşlərdə iştirak edəcəm. 27-sindən könüllü olaraq yazıldı, döyüşlərə atıldı. Mən Zəngilanı azad etməliyəm. Orada döyüşlər gedən vaxtı mən evimdə otura bilmərəm, deyən Emil cəbhəyə yollanır. Qorxmuram. Əsgərə yoldaşları gəlmişdi, hər yoldaşlardır. Hamısı deyir ki, onda qorxu hissəti yox idi. Şəhid gələndə könüllü çağırmışlar, həmişə deyirmiş, mən, cənab general, biz bura ölməyə yox, öldürməyə gəlmişik. Füzuli və Cəbrayıl istiqamətində gedən döyüşlərdə iştirak edən Emil dəfələrlə düşmənlə üz-üzə qalır, döyüş yoldaşlarını ölümdən xilas edir. Müharibənin hər günü Zəngilana biraz da yaxınlaşır, üçrəngli bayrağımızın Zəngilanda sancılacağı günün arzuları ilə yaşayırdı. Lakin o, Zəngilanın azad olunmasına bir gün qalmış, oktyabrın 19-unda Füzuli istiqamətində gedən döyüşlər zamanı şəhidlik zirvəsinə ucalır. Ölümündən sonra Füzulinin və Cəbrayılın azad olunmasına görə Vətən uğrunda medalları və 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilir. Şəhid Əbdüləzimli Emil Rasifoğlu Sumqayıt Şəhidlər Xiyabanında torpağa tapşırılır. Bir daha bizim ölkədə, bizim vətənimizdə müharibələr olmasın. Qoy körpə balalar dinc, sülh şəraitində yaşasınlar.